Selamünaleyküm Nicaz kardeşler, Nicaz bacılarım inşallah xeyirdəsiz. Allah'tan istərəm bu ağırığı bizdən, trafarlardan ve bütün türkmenlerden uzaq eləsin. Ve təmenni elərəm kardeşlerim, bacılarım sizdən çıxmayası, cəm eləyəsiz doktorların nasihəndə. Lennu bu ağırıq alıqlanmaz qariyyat qadiyasında. Çünkü ödüvi qədək gözün gidəsə, yani vacihliyəsə, dökmüysə biləsincə. Çünkü bu geçtiğü kümle yaşayan dışarı ilerisiye gəlir ailəyə və səni sevənlərə nəşr olur xum kimsəyizdə. Və təmenni elərəm, yani dizəm Elyaz nasayihində diktorların çıxmayaz çox yazıya. Bu fətrədə inşallah marrolunuz gidər. Xeyr-səlam ətrafara inşallah uzaqdır bizdən bu ağırıq. وتحياتي للجميع.